Avqustun 1-də Şuşa yaxınlığında, Azərbaycan sərhədi yaxınlığında Rus sülh məramlıları Şuşanın keçmiş sakini 32 yaşlı Şurab Balasyanı və 4 uşağını sərhədi keçmək istəyərkən saxlayıblar. Mətbuat Az Erməni Kivnə istinadla xəbər verir ki, qadın yaşadığı yer olmadığından Şuşaya qayıtmaq istədiyini bildirsə də sərhədçilər onu geri qaytarıblar. İzara Balasyan deyib ki, evim olmadığı üçün Şuşaya getdim, amma Ruslar şəhərə girməyimizə icazə vermədi. Ruslar mənə dedilər ki, girmə ayıbdır, millətinə şərəf gətirməyəcəksən. Qadın qeyd edib ki, 44 günlük müharibədən sonra Xankəndində yataqxananın birinci mərtəbəsindəki mənzildə məskunlaşıblar, o ev üçün 100 min dram ödəmişdim. Evin sahibi kirayını qaldırıb 150 min drama çıxardıqdan sonra ayrılmaq qərarına gəldim. Müxtəlif orqanlara yaşayış yeri üçün müraciət etdim. Amma məni qəbul etmədilər və qərar verdim ki, yenidən Şuşaya qayıdım məsələyə münasibət bildirən politoloq Zaur Məmmədov bildirdi ki, hazırda Xankəndi və ətraf rayonlarda kirayə qiymətləri ciddi şəkildə qalxıb. Yerli ermənilər iki otaqlı evdə kirayə qalmaq üçün 400 manat civarında vəsait xərcləməlidirlər. Digər tərəfdən separatçılar tərəfindən sosial ödənişlər də dayandırılıb. Günbəgün daha çox erməni bölgəni tərk etmək və ya Azərbaycan vətəndaşlığı almağı düşünür.